Ona göre çok şey sizinle danışmıram, bilirsiniz hiçbir şey. Sualınıza bile cevap vermek istemiyorum. Çünkü neyi neye göre yazdığınızı bilirim. Cause of trip diyordu. Mesela biri çıkıp burada deyir ki, canlımda ya, burada yazır daha doğrusu. Yazır ki, İlknur xanım serum süperdi. Sonra müştərilərimin qabağına çıxıram da burada. Hə, başlayır qızlar yazmağa da ki, qəşəngdir, belədir, belədir, belədir. Da, yazın, heç kim reaksiya bildirmir. Hamı beləsə. Amma biri çıxıb desin ki, ay, çox pisdir, bunun saçı nə bilim, belədir, belədir. Hamı deyəcək, doğrudan, filan şey. Yəni, bilirsiniz necə, ancaq insanlarda şey axtarırsınız. Neyinim ki, bu insanın satışı dayansın? Hansı sözü deyim ki, bundan heç nə almasınlar? Başa düşdünüz və mən uşaq deyiləm. Siz nəyi nəyə görə yazdığınızı çox yaxşı bilirəm. Çox yaxşı bilirəm. Başa düşdünüz nə demək istəyirəm. Mən öz saçımı Instagramda paylaşmışam ki, saçım budur. Heç yazan yoxdur. Ya, nə gözəl uzanıb nur serumdan. Amma sabah gedəcəm qaynağa, saçıma qaynaq taxdırmağa. Gəlib yazacaqlar ki, aa, serum pisdir, qaynaq taxdırır. Mən onu da yeməyim, içməyim, heç ürəyim istəyən bir şey eləməyim də yəni. Tək qayəsi oğlan olan, profil oğlanla əl şəkli qoyan, başqa bir işi olmayan qızlarda fikir bildirəsi olublar məndə. Sizin məndən xoşunuz gəlmirsə girməyin də canlıma. Oğlandan dırnaq pulu üçün yalvaran qızlar, nə bilim, bir tikə getsin bahalı restoranda çörək yesin deyə oğlana yalvaran qızlar gəlib mənim canlımda mənfi fikir bildirməsin də. Mənfiyəm sizə görə, onda baxmayın da mənə. Yalvarıram, xahiş eləyirəm. Qəribə qızlarsa, valla, heç nəyi bəyənmirsiniz, amma buradasınız. Başa düşürəm də sizə, xoşunuza gəlmirəm, baxmayın da mənə. Я налила себе чай с лимоном. А после чая я, короче, ем лимон, скажу, ой, а тут решила просто лимон понести. Məsələn, bir qutuda burdan buralara düşən saç var. Ondan sonra... Bir xanım var idi, zobdan problem var idi, zobdan əziyyət çəkirdi, çox pis dökülürdü o qızın saçı. Sel. 3 aya falan düzəldi, 4 aya düzəldi onun saçı. Bilən bilir, bilməyəndə özü kimi bilir, boş bir. Və həmişə də bunu deyirəm, qalınlaşdırır saçı. Və mən həmişə də bunu deyirəm, heç kim məcbur deyil məndən xoşu gəlsin. Amma adama deyərlər ki, ay, tupoy. Ay, tupoy. Ay, bədbax. Xoşun gəlmir də məndən. Sənə uyğun bir insan deyiləm. İzləyicisən də, sən məni bəyənmirsən də. Ay, beyinsiz, şuursuz. O əziyyət çəkib, niyə canlımı açıb girmisən canlıma? Çıxdım da qıraqdan sən qabağıma. Heç xoşuma gəlmirəm də, Nailə, mən kəndçiyəm. Özə sən də hicablısan. Deyilsən, yox. Mən kətçiyəm, sən şəhərli ol. Get şəhərli qızın canlısına bax. Niyə o canlı çıxır da sizin qabağınıza? Özü də hamıya şey çıxır. Birinci, gərək içinə girəsən də canlının. Yəni, basmasa mümkün deyil. Yəni, nə olacaq? Sən mənə kətçi yazacaqsan, hansısa məndən xoşu gələn oğlanın məndən xoşu gəlməməyə başlayacaq. Ya da sən mənə gömbulsan, yazacaqsan deyə bundan sonra məni alan mı olmayacaq? Ya da nə bilim, nə də yəni, nə? Az erməni deyil ya, hamımız qızıq az. Biri bizi vuranda bir-birimizi tutmaqdan, biri mənə burada pis söz yazsa onun başından vurmaqdan, siz mənim başımdan vurmağa çalışırsınız. Nə yanıq, nə səviyyəsiz, nə bambılı, nə belə bir cür qızlar sizsiz. Nə bilim valla. İndi də təzə tema çıxıb, kətçi. Mənim atam Ağdaşın Pirkəkə kəndindəndir. Zır kətçi mənim nəslimdə elə. Yəni, hə, kətçi, hə, nə oldu? Bütün takibçilərim çıxdı. Görürsən mi, heç kim məni istəmirdi. Mən neyəcəm bundan sonra, ay Allah. Hə, Ağdaşın Pirkəkə kəndindən.
Atam Ağdaşdır, Ağdaşın PKK kəndindəndir. Anam bir tərəfi Şuşalıdır, bir tərəfimiz də Beyləqan. Çox belə sizə qoyasan ancaq canlıda şey eləsinlər. Nəyini, mahmimimi, mahmimimi, mahmimimi. Eləsinlər. Oy, da nə bomba. Oy, da nə zor qızdı. Dəyim o qıza. Heç nə bacım. Mən pisəm, qurban olun. Yer üzündə bir dənə pis var, bir dənə kətçi var, bir dənə çirkin var mənəm. Hamı çox superdir də, dəhşətdir də yəni. Bu kimdir? Şey, Həzə Aslanov. Bayaqdan uşaq üçün serum soruşurlar, indi də təhqir edirlər. Kim uşaq üçün serum soruşurdu? Mən heç vaxt heç bir qızı sındırmaram heç kimin yanında. Onun nəyindəsə xoşum gəlməz, ona baxmaram. Ya da nəsə bir şey olarsa, keçib ona gizlincə yazaram da. Gizlincə deyərəm. Şeytan olub neynəmişəm? Deyirsən, elə danışır ki, mələkdir bu qız. Məsələn, şeytan olub neynəmişəm? Səndən pul oğurlamışam, sənin anabı söymüşəm, nəslivi söymüşəm, üzvü söymüşəm. Bəlkə səni hansısa oğlan təkliyəndə, hansısa qız təkliyəndə gəlib mən də sənin üstüvə cummuşam. Bəlkə yayın açmışsan, nə bilim, bir şey eləmişsən, mən sənə pis bir şey. Görmüşsən, bəlkə doğrudan insanıq da. Bəlkə görmüşsən, mən nəsə eləmişəm sənə? Deyə hamı bilsin də. Bəlkə eləmişəm, nə bilim. Salam. Necə kök elə bilərəm? Yemək çox yiyə, axşam yiyə. Piercing təzədir, hə? 70 manatda almışam bunu. Tulumu şeydən almışam. Deyir adamın ad günü bitəndə pis olur. Tulumu bundan almışam. Niyə tez-tez canını açmırsan? Hələ gec-gec açıram belə gicdər gəlir. Üzvizdən iraq. Ölümcül ağrıtmır, yox. Bantikli paltar, bantikli paltarı Ülkər Hüseynovadan almışam. Nailə, nəyə ehtiyacım var? Ciddi sual verəm, valla, nə almaq istəyirsən, ala bilmirsən. Kartı və at, İnstagramı pul atım sənə, ged al. Ya oğlana görə beləsən? Xoşbəxt eləyə bilmirsən, sən də hirsini başqasından çıxırsan, dərdin nədir? Ya nə istəyirsən? De, atışaq köməkli eləyək. Bəlkə arzun var, bir şey almaq istəyirsən özünə. Mənası nədə o qədər qulağa deşdirmək? Bir məna yoxdur, hər şeydə bir məna axtarmayın. Sadəcə olaraq bu görüntü xoşuma gəlir. Saçı yığanda falan. Deyir, mən də dəstək olaraq. Bunu 35 manata deşirlər. Amma mən keçən ili yox deyəsən, o bir sil deşdirmişəm. Deyil, yadımda deyil.
Uyda, ne belə baha? Sırğasız 35 manata deşirlər, ha? Mən deşdirdiyim yer elə idi. Oğlaq bürcüyəm mən, 95-əm. Öz güvənli, sən özlərində olunma. Bir şey dedi ya ona görə. Doksan altı da mən. İnsan gərək oturub durduğu adama fikir versin. Bəlkə siz yaxşı adamsınız, amma xoşladığınız adamın falan ağzını danışığını bilməyən düzgün bir adam deyilsə, neyinə səndə sənə onu şey eləyəcəklər. Başa düşdün, nə demək istəyirəm? Profilə qoyduğun şəkildən tutmuş ad soyadına kimi fikir ver. Bəlkə sən çox yaxşı adamsan, amma düzgün deyil. Dodağa dolğun.